Əziz tamaşaçılarımız, davam edirik. Fiziki və əqli cəhətdən sağlam gəncliyin formalaşması üçün şübhəsiz ki, sağlam düşüncəyə sahib bilikli analar lazımdır. Körpələrin böyüdülməsində ənənəvi qaydalara üstünlük verilsə də, dövrün müasir tələblərinə də önəm vermək lazımdır. Bu baxımdan anaların marifləndirilməsi və hamilə qadınlara dəstək məqsədi ilə Naxçıvan Perinatal Mərkəzdə Analar Məktəbi fəaliyyət göstərir. Mövzu ilə bağlı əməkdaşımız Sevda Nəsrin maraqlı bir sujeti vardı, buyurub izləyə bilərsiniz. Naxçıvan Perinatal Mərkəzində Analar Məktəbinin fəaliyyətə başlaması gənc qadınları, reproduktiv yaşda olan qadınları hamiləliyə hazırlamaq, hamiləliyin düzgün aparılmasına nail olmaq və cəmiyyətə, ailəyə sağlam övlad dünyaya gətirməkdir. Xanımlar hamiləlik dönəmində sağlamlıqları ilə bağlı bütün problemlərin həllini burada tapa biləcəklər. Məktəbdə gənc analar üçün xüsusi məşğələlər təyin olunur. Məşğələlərdə ixtisaslı ginekoloqlar və pediatrlar iştirak edirlər. Analar məktəbinin təşkili əsasən xüsusilə hamiləliyin dövrlərinə uyğun olaraq aparılır. Bu məşğələlər deyək ki, hamiləliyin birinci yarısında, ikinci yarısında və üçüncü yarısında və onlara uyğun olaraq deyək ki, hamilələrə keçirilən dərsdə bu haqda məlumat verilir. Deyək ki, hamiləliyin birinci yarısında hamilələrdə baş verən ilk əlamətlər nələr ola bilər, necə ola bilər və hətta onların deyək ki, hansı dərəcədə olmağı deyək ki, patoloji hal hesab oluna bilər və yaxud da hamiləliyin ikinci yarısında olacaq halların, vəziyyətlər haqqında deyək ki, artıq ikinci yarısını biz hesab edirik 20 həftədən yuxarı. Həkim ginekoloq bildirdi ki, hamilə qadınlar arasında keysəriyyə əməliyyatına normal doğuşa nisbətən üstünlük verənlər çoxluq təşkil edir. Analar Məktəbi layihəsinin həyata keçirilməsinin əsas səbəblərindən biri hamilə qadınları normal doğuşun üstünlükləri, yeni doğulmuşlara qulluq qaydalarını izah etməkdən ibarətdir. Məşğələlərin əsas məqsədi deyək ki, tək fizioloji doğuş haqqında yox, fizioloji doğuşla yanaşı, deyək ki, məsəl üçün cərrahi doğuş haqqında da, keysər əməliyyatı haqqında da, yəni bunların nə zaman əgər olması, nə zaman olmaması, fizioloji doğuşun ana üçün hansı faydalarının olması, fizioloji doğuşun ana üçün də, uşaq üçün də nələrə qadir olduğunu biz analar məktəbində məşğələlərimizdə başa salırıq. Əsas məqsədimiz deyək ki, bölgələrdən olan hər bir hamilə üçün bu günləri məşğələlər təşkil olunanda bölgələrin hər bir yerindən deyək ki, Şahbuz, Şərur, Culfa fərq etmir. Tək perinatal mərkəz üçün bütün bölgələrdən gələn hamilələr məşğələlərə dəvət olunur və məşğələlərdə iştirak edirlər. Analar məktəbində həmçinin hamilə qadınların hamiləlik müddətində etməli olduğu idman hərəkətləri və onların orqanizminə göstərdiyi müsbət təsirlər haqqında məlumat verilir. Məşğələlərimizə tək bu günləri perinatal mərkəzə müraciət edən hamilələr yox. Müxtəlif respublikanın hər bir rayonundan gələn hamilələrə burada deyək ki, hamilələr məktəbi haqqında deyək ki, məlumat verilir və onlar bura dəvət olunur. Qeyd edək ki, Analar Məktəbi ilk Naxçıvan şəhərində fəaliyyətə başlayıb, yaxın dövrdə Şərur və Culfa regional tibb mərkəzlərində də həyata keçirilməsi nəzərdə tutulub.